Hər vaxtınız xeyir olsun YouTube kanal izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində gözəl bir yerində yolu qapısına kimi asfalt olan 2 sotun içərisində 4 otaqlı həyət evimiz satışa çıxıb. Evin qiyməti 92 min manatdır. Sənəd evin də torpağında kupçasıdır. İpotekaya da yararlıdır. Evin arxa hissəsinə keçid mümkündür. Kommunallar çəkilib hazırdır. Rahatlıqla da həyətinə 2 dənə maşın girər. Keçək evin içərisini sizə təqdim edim. Demək, kombi aparatı quraşdırılıb. Solda mətbəx yerləşir, dairəvi qoşa daşın tikilib, detski otaqdır. Solda bir yataq otağıdır. Sanitar qovşağı evin içərisində quraşdırılıb, aksesuarları duş kabinə yığılıb hazırdır. Və sağda sonuncu yataq otağıdır. Təcili satılır. Keçirik evin qonaq otağını sizə təqdim etməyə. Qiymətdə də endirim olunacaq. Sənəd, paket, kupça. Qiymət 92 min manat.